Ermənistanın baş naziri Nikol Paşinyan Amerika'da prezident seçkilərində Demokratlar Partiyasından namizəd olmuş Joe Biden'a təbrik məktubu göndərib. Ermənistan mətbuatı bildirir ki, Nikol Paşinyan qələbəsi hələ təsdiqlənməmiş Biden'i təbrik edərək onun uzun illərdə təcrübə qazandığını vurğulayıb və biliyinin Amerikanı tərəqqi aparacağını qeyd edib. Paşinyan Biden'i hələ seçkilər dönəmində namizə kimi verdiyi vədlərdə xüsusi vurğulayaraq Qarabağda müharibənin dayandırılması üçün addımlar atacağına ümid etdiyini deyib. Paşinyan əslində bununla Biden'in ermənilərə verdiyi vədlərə əməl etməsinə eyham vurub. Xatırladaq ki, Nikol Paşinyan bundan əvvəl Putin başda olmaqla 20-yə yaxın dünya liderlərinə zəng vuraraq kömək istəmiş, lakin hər birindən rədd cavabı almışdır.